rüşvet, korrupsiya bulaşmış bu oğru memurlar var ya. Şerefsiz alçaklar. Kimsiyonunu kesen. Bak onun evinde istisi gelir. Onun ailesi istifade edilir. Ama ben istifade edelim. Bize devlet sahip çıkmalıdır. Cənab Prezident sahip çıkmalıdır. Kanalımıza Sumqayıt şəhər sakini 1-ci qrup Əlil Vüqar Xəllov müraciət edərək deyir ki, Sumqayıt şəhər 12-ci mikrorayon 12 mərtəbəli 96 mənzildən ibarət olan şəhid qazi və əlillər üçün tikilmiş binada istisus üzünə həsrət qalıblar. Şikayetçi deyir ki, Tarif Şurasının qərarı olmadan qanunsuz şəkildə istisusun qiymətini qaldırıblar və daha sonra borc olduğunu deyərək onlara verilən istisusu kəsiblər. Məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsələr də heç bir nəticəsi olmayıb və binaya isti suyun verilməsi təmin edilməyib. Birinci qrup Əlil üzünü ölkə başçısı İlham Əliyevə və vitse prezident Mehriban Əliyevaya tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Bizim isti suyumuz kəsilib, qanunsuz olaraq. Tarif Şurasının qərarı olmadan bir kub isti su 3.35 qəpikdir. Qazlaşdırıcı öz başına suyun qiymətini qaldırıb. Bir kub suya görə 3.35 qəpik. 10 kub işlətsəm mən 33.50 qəpik ayda isti suya pul verməliyəm. Bu pul da ödəyə bilmirik, borc yaranıb. Keçən ildə yaranmışdı, 1.92 olanda. Yəni bu məlumat üçün deyim ki, birinci biz bura köçəndə isti su olubdu 40 qəpik bir kubu. 2 il qabaqdan qaldırdılar 500% suyun qiymətini qaldırıb, elədilər 1.92 qəpik. 1.92-dən sonra borcumuz yarandı, pulu ödəyə bilmədik. Televiziyalara müraciət elədim, gəldilər, çəkiliş elədilər. İctimailəşəndən sonra Sumqayıt İdarə Cəmiyyətinin başçısı Vakif Fərəcov bizim binaya gəldi. Bizim 21 min manat keçəli borcumuz yaranmış. Borcu bağışladı. Tapşırıq verdi ki, 1.92-dən pul ödəyərsiniz. Baha da olsa məcbur olub razılaşdıq. Başçı getdi. Başçı gedindən sonra Azərstilik qaldırdı suyun qiymətini 2.90 qəpiyə. Bu yanvar ayında mı, fevralda, ilin əvvəlində də Tarif Şurasının qərarından suyun qiyməti bağlaşandan sonra indi də qaldırdı elədə 3.35 qəpiyə. Əlilər qazilər binasında, şəhid əlilər binasında yaşayır. Mən indi bu çəkdiyim əzab-əziyyəti məmurlara su çəkdiyə bilmirəm, başa saladımdan ki, su olmayan da mən hansı əzab-əziyyətləri seçirəm. Rüşvət, korrupsiya bulaşmış bu oğru məmurlar var ya, bu şərəfsiz alçaqlar, kimsiyonuzu kəsən. Bax, onun evində istisu gəlir, onun ailəsi istisudan istifadə edir, amma mən istifadə edə bilmirəm. Mənim kimi bu insanlara bu qudurmuş məmurlar, bu qudurulan oğru, qudur məmurlar bizə nəzər olmaq. Baxın, məcburam buz kimi suyla əqvi yuxarı. Bu da mənim əqvim şişirdir, protezə əqvim girmir, yara edir, bax, buz kimidir, bax, buz kimi suyla. Əlil Qazi şəhid anəsinin yaşadığı binanın suyunu kəsiblər. Bu günlərim məcbur olub, baş prokurorun qaynaq xəttinə müraciət eləmişəm. Bir 5 dəqiqə konturum da getdi, pulum da getdi, götürmədilər. Sumqayıt prokuroruna getmişəm ki, bizə qarşı haqsızlıq olub da, qanunsuzluq bizə qarşı. Ərizə vermək istəyirik. İmtina elədir ki, biz ərizə götürməyik. Ebrar xanım, siz qardaşlarınızı, qudurban, oğru, bandit, məmurlar gizdir, bax. Suyumuz aç deyir, pul ödəməsən suyu aç bizə. 3.35 qəpikdə mən pul necə ödəyəm? 1 manat. Binamızın 8.500 manat bu dəqiqə alacaq borcu var. Biz o pul nətər ödəyək, haradan alaq ödəyək, pensiya qaldırıq, pensiyanın heç pensiya qalmamışsın. Bütün ərzaqların hamısının qiyməti qalxır, su qalxır, qaz qalxır, kamral alır, ərzaqlar üçün hamısı qalxır. Hansı pulla ödəyək? Hansı pul verirsiniz ki, sizə onu ödəyək? Mən bu videoya baxan, ictimailəşdirəm, bizim haqq səsimiz çatsın arılırsa.